dede-baba yurdu, işğaldan azad olunan, doğma, el obasına dönəcəyi günü həsrətlə gözləyən, keçmiş məcburi köçkünlər sizə, bizimlə sən deyirik. Ruhunuz safdır, bilirik, amma cisminiz ağrısız, acısız deyil. Bu da bizim vətənə bir tövbəmiz olsun. Canınız dərd görməsin, bizə yazın, sizə kömək edək. Qarabağa sağlam gedək. Xoş gördük hər birinizi və çox xoş bir günləri yaşayır Azərbaycan. Cəmi bircə gün qaldı da, yoxsa bugün ay neçəsidir? 13-ü, 2 gün. Artıq Kəlbəcər boşalır. Artıq Kəlbəcər boşalır. Biz təbii ki, bu görüntüləri həm də bir ürək ağrısı ilə, bir hirslə izləyirik. Təbii, mövzuya keçməmişdən öncə onu söyləməliyəm ki, bugün hər kəs çox diqqətli olmalıdır. Fikirlərində, düşüncələrində, sənət adamından tutmuş ta ki, siyasətçisinə qədər hər kəs çox həssas bir dönəmi yaşayırıq. Çox, bizim üçün çox vacib olan bir dönəmi yaşayırıq. Dövlətimiz və dövlətçiliyimiz üçün çox vacib bir dönəmi yaşayırıq. Dövlətçiliyi ənənələrini qorumaq, dövləti qorumaq ən vacib maraqlarımızdan birincisidir, prioritetidir, önəmlisidir. Ona görə də bugün dövlətçilik və ənənələrini qorumaq və dövlətimizin maraqlarını qorumaq hər birimizin bir müsəlləh əsgər kimi, bir vətəndaş kimi borcumuzdur. Bunu hamımız etməliyik, hər birimiz etməliyik. Çünki dövlətçilik hər şeydən önəmlidir, hər şeydən öndə gəlir. Və bugün bu dövlətçilik ənənələrinin qorunmasını, torpaqlarımızın qorunmasını, ərazi bütövlüyümüzün və suverenliyimizin necə təmin olunmasını Ali Başkomandanımızın necə siyasətlə, ağılla, müdrikliklə icra etdiyinin şahidi oluruq. Bu bizim üçün bir örnəkdir, bu bir tarixdir, bu bir böyük bir tarixdir. Və qızıl hərflərlə Azərbaycanın tarixinə yazılan tarixdir. Biz bunların hamısının şahidi oluruq, biz bunların hamısının canlı şahidiyik. Ona görə də çox diqqətli olmağı arzuluyuram, xahiş edirəm hər birimizdən. Çünki ən önəmli, bax bu indiki dönəmdə çox diqqətli olmağımızdır. Və bugün biz Kəlbəcərdən daha çox, əslən Kəlbəcərdən orada doğulan bizim Azərbaycanın dəyərli insanlarını dəvət eləmişik studiyamıza. Bugün Bakı Dövlət Universitetinin dosenti, filologiya üzrə fəlsəfə doktoru Ələmdar Cabbarlı bizlə bərabərdir. Xoş gəlmisiniz, gözünüz aydın olsun, Kəlbəcərimiz qayıdır. Əməkdar mədəniyyətçisi Aşıq Ədalət Dəli Dağlı studiyamızdadır. Xoş gəldiniz, Aşıq. Şəmşirin torpağı gəlir. Bəli, Şəmşirin torpağı gəlir. Dədə-baba torpağımız gəlir. Nəhayət ki, gözümüz aydın olsun. Və aktyorumuz, dəyərli aktyorumuz Məhəmməd Verdizadə, bizim Kəlbəcərin dəyərli sənətkarlarından biri. Xoş gəlmisiniz. Və təbii ki, bizim Rəşad Şolanımız, bizim Səhiyyə Nazirliyini böyrək transplantasiyası üzrə baş mütəxəssisi, tibb üzrə fəlsəfə doktoru, cərrah uroloq və transplantoloq. Xoş gəldiniz, doktor. Mən bir görüntü bir neçə gündür ki, ümumiyyətlə televiziyalarımızda və sosial mediada görüntülər gedir. 92-ci ilə sizlə qayıdacaq. O ilə ki, o illər Azərbaycan xalqı üçün çox ağır illər idi. Qarabağ cəmaatı üçün, Azərbaycanlarımız üçün çox ağır illər idi. İtkilərimiz, maddi mənəvi dəyən ziyanlar, insan itkilərimiz və çox ağır dönəmlər yaşadıq. O dönəmlər ki, ermənilər, məsələ Kəlbəcərliləri oradan çıxartmaqdan ötürü, indi ekranlarınızda görürsünüz, hansı vəziyyətdə Kəlbəcər cəmaatı oradan çıxmışdı. Blokada, yollar kəsildi, bağlandı. 10 saat vaxt veririk deyə Azərbaycan dilini bilən bir ermənisi, hansı ki, Kaliforniyadan olan kökənli, orada doğulan və terrorçu dəstələrdə daimi vuruşan, hələ ta qədimlərdən, ta qədim deyil bu, 90-cı illər qədim tarix deyil ki, 90-cı illərdə məhz dağın başına çıxıb, xatırlayır yəqin Kəlbəcərlilər bu görüntüləri və bu səsi çox yaxşı yadımızda saxlamışıq biz ki, Kəlbəcər rayona və Laçının şümal kəndlərinə biz səkilərə yol veririk, yollar bağlıdır, onsuz da sizin qaçmağa heç yeriniz yoxdur. Bir səkinlərə əl vurmayacaq, 10 saat vaxt veririk sizə. 10 saat vaxt veririk.
Və bax bu vəziyyətdə və üzdəki gülüşə baxın. Allahın ədalət tərəzisi var. Allahın bir mizanı var. Allahın səbri gendir demişik hər zaman. Və elə Azərbaycanın da səbri tükəndi 28 ildən sonra. Ancaq tamam başqa cürə. Tamam başqa cürə. Bəli, biz xatırlayırıq ki, onlar Kəlbəcər cəmaatını, Xocalı cəmaatını və digər bizim o Qarabağ bölgəsindən olan cəmaatı içi biz qarışıq Şuşa cəmaatını hansı vəziyyətə salmışdılar? Nə qətliamlar törətmişdilər? Xocalı faciəsini biz unutmadıq. Kəlbəcəri biz unutmadıq. Laçını unutmadıq. Ağdamı unutmadıq. Şuşanı unutmadıq. Füzulini, Cəbrayılı, Zəngəlanı, Xocavəndi, Qubatlını, Ağdərəni, heç birisini unutmadıq. Hansı şəraitdə Azərbaycanlılar, bizim o dəyərli Qarabağlılarımız, biz hamımız oradan hansı vəziyyətdə çıxmışdıq? Vertolyotda görüntüləri gördünüz Kəlbəcərdən. Ekrana gətirin, zəhmət olmasa. Bu 92-ci il Kəlbəcər cəmaatıdır. Bax, bu şəraitdə, bu vəziyyətdə. Tariximizin qara səhifəsi. Bəli. Dinc əhaliyə, onsuz da hər yer uşaqların həyəcanına baxın. Stresə baxın, təşvişə baxın. Ölən kim? O meşələrdə, o dağlarda, o yollarda, o çovğunda, soyuqda, qarda, boranda. Xocalını xatırlayırıq biz. Ekranlara gətirin, zəhmət olmasın. Sağır müəllim, 92-ci il əsrin ikinci Xocalısı Ağdabandır. Baxın, bu erməni terrorçularının, hərbçilərinin o dönəmlərdə tam ekrana verin onu. Məni hər gün görür cəmat. Tam ekrana verin. Bu Xocalıdır. Bu erməni hərbçilərinin, hərbi birləşmələrinin, separatçılarının, terrorçularının, Azərbaycan xalqının başına 92-ci ildə gətirdikləridir. Bu vəziyyətə salmışdılar xalqımızı. Qaçana belə aman vermirdilər. Körpələri belə yerində güllələyirdilər. Ayaqları don vuran insanları unutmadıq. Əlinə güllə sıxılan körpələri unutmadıq. Əlil olub sonradan dünyasını dəyişənləri unutmadıq. Stresdən, həyəcandan dünyasını dəyişənləri unutmadıq. Hamilə qadınların öldürülməsini unutmadıq. Tale naməlum olan, geri qayıtmayan itkinlərimizi unutmadıq. Hələ də gözü yolda olan insanlarımız var. Əsirlikdən qaydanı klarnetlə, toy bayramla sərhəddə qarşılayan Elmira xanımı 17 nəfər ailəsindən şəhid verdi Xocalıda. Unutmadıq. Bilirsiniz, bu düşüncələri və bu fikirləri emosiyasız demək mümkün deyil. İnsanın içərisində o qədər böyük bir hiddət var ki, bugün haqq ədalət yerini tutduğuna görə, bugün haqq ədalət yerini tutduğuna görə, dövlətimizin apardığı siyasət, ordumuzun gücü, regionda vəziyyəti necə tənzimlədiyinin şahidi oluruq. Və bu bizim ən böyük uğurumuzdur. Dövlətimizin, dövlətçiliyimiz üçün ən böyük uğurdur. Xalqımız üçün ən böyük uğurdur. 100 il belə bundan sonra bu uğurdan danışsaq azdır. Hər gün yoxa, 100 il. Bunu unutmaq lazım deyil. Və biz nə etdik? Bir körpənin burnu qanadı mı? Yox. Bir qadına silah çəkildi mi? Yox. Bir əli yalın əskərə belə silah çəkildi mi? Əlini qaldırıb təslim olan, əsir düşən əskərə silah çəkildi mi? Yox. Biz bir dinc yaşayış məskəninə güllə attıq mı? Yox. Döyüş meydanında cavab verdik. 44 gün ərzində Azərbaycanın hissi ilə, heysiyyatı ilə, səbri ilə, sinirləri ilə, əsəbi ilə oynadılar. Başçımızdan tutmuş körpəmizə qədər hamımızın əsəbi ilə oynadılar. Terror aktı,
Gəncəyə, Tərtərə, Bərdiyə, Cəpəyanı kəndlərimizə, hər yerə əllərindən gələn elədilər. Xarici baskılar elədilər, siyasi baskılar elədilər, hər şey elədilər. Bir şey geridə qoymadılar. Cəfəng bəyanatlar verdilər, suları zəhərliyin dedilər, meşələri yandırın dedilər, ekoloji terror etdilər, insanlarımıza terror etdilər. Bir saniyə olsun Azərbaycan səbrini tükətdi mi? Yox. Necə səbrlə başlamışdısa, bu vətən müharibəsinə, bu əks hücumlara, bu sülhə məcbur etməyə, hansı ki, başından bəri cənab prezidentimiz söylədi ki, Azərbaycan ordusu sülhə məcbur etmə əməliyyatlarını keçirir. Canını aldı və etdi də. Son nəfəsində dizini yerə qoydu, yalvardı, çöktü, siçan deşiyində sənədi imzaladı, sən haqlısan dedi, mən səfəm dedi, kapitulyasiyaya getdi və yerdə qalan torpaqları da qaytarmaqla razılaşdı. Və indi görün nə edirlər. Gətirək ekranlarımızda məhz BBC-nin, Ukraynanın, Qazaxıstanın və digər xarici ölkələrin yayımladığı materiallar. Hansı ki, reportyorları məhz həmin ərazilərdə, Kəlbəcərdə məhz reportajlar hazırlayırlar. Baxın. Hələ bəyannamə var. Bu bəyannaməyə görə onlar olanı tərk edib çıxmalıdırlar. Əvvəla mən istəyirəm, birinci hələ o sülh məramların gəlişindən öncə Azərbaycan ordusunun onlara qarşı münasibətini, çıxmasına yaratdığı şəraiti göstərək. İstər Xankəndindən, istərsə də Şuşadan. Görüntülər vardı, zəhmət olmasa, onları ekranlara gətirin. Bu hələ sülh məramlar, həmin o bəyannamə qəbul olunmamışdan qabaq Azərbaycan ordusunun onlara yaratdığı şəraitdir. Ki, çıxın. Atdılar mı güllər? Necə rahat-rahat çıxırlar? Belə mi çıxmışdıq biz? Belə icazə vermişdilər mi bizə getməyə? Yox. Çünki biz çıxmaq istəmirdik həm də. Çünki bizim idi, bizim olduğunu dərk eləyirdik, bilirdik. Öz torpaqlarımız idi. Bir ev yandırdıq, çıxdıq mı biz? Əsla. İndi gətirin, sonra Xankəndində onların çıxışları vardı. Ekrana gətirin zəhmət olmasa. O arxadan bir görüntü vardı, çiskinli bir görüntü. Xankəndindən necə gedirlər? Baxın. Necə şərait yaradılmışdı? Hələ Azərbaycan ordusunun yaratdığı şərait deyə bu. Ki, çıxın, əldə emirik, gedin. Bu dinc əhaliyə Azərbaycan sağlam, rahat, sakit, hələ dayana-dayana, o tıxaçla, qorxusuz, ürküsüz orada dayanıblar, rahat-rahat maşınlarında oturublar. Pulunuzu, qızılınızı, nəyiniz varsa, hansı ki, o da Azərbaycandır, Azərbaycan torpağından qazanmışsınız onların hamısını, Kəlbəcərin qızılları damısı. Və götürün, gedin deyə Azərbaycan şərait yaratmışdı hələ. Sülh məramlar gəldikdən sonra isə onların Kəlbəcərdə etdiklərinə baxırıq. Zəhmət olmasa, o ekranlara gətirin görüntüləri. BBC-nin reportajı vardı. Bəli. Və burada BBC-nin reportajında ermənilərin Kəlbəcəri tərk etmələri əks olunur. Reportajda məlum olur ki, ermənilər aparılması mümkün olan hər şeyi özləri ilə götürürlər. Hətta pəncərə çərçivələrini, unitazlarını. Zaten düşdüyünüz yer bizə lazım deyil, onu götürüb aparmağınız daha yaxşıdır. Təbii ki, Azərbaycanlılar çıxanda hər bir qapını döysək, bugün Kəlbəcərlilərində, Ağdamlılarında, Şuşalılarında, Cəbrayıllarında, Füzullərində, Qubatlılarında, Xocalılarında, Xocavəndlərində hamı evinin açarını götürüb çıxmışdı. Çünki bizim ümidimiz açara bağlanmışdı ki, biz geri dönəcəyik. Onların isə ümidi unitaza düşdü. Ona görə onu götürüb aparırlar. Unitaza düşən ümidlərini də götürüb aparırlar bugün. Baxın, vur qoltuğuna layiq olduğunuz yerə, düşdüyünüz yeri qucaqlarına da alıb götürüb gedirlər. Və bu BBC-nin çəkdiyi bir reportajdır. Baxaq sonuna qədər ki, görün, pəncərələrə qədər çıxır və evi yandırır. Sənindimi ki, o ev yandırırsan? Görəsən, o xarici jurnalistlər onlardan soruşurlarmı ki? Əslində, mənə çox xoş oldu ki, məhz xarici jurnalistlər bunların hamısını çəkdilər, yayımladılar. Amma kəşki onlardan soruşardılar ki, niyə yandırırsan? Niyə yandırırsanın altında da bir mənası var. Mən buna məcazi və yaxud da obrazlı don geyindirmək istəmirəm. Çünki adam
40 ilə, 30 ilə, 60 ilə özünün qurub yaratdığını yandırarmı? Adam ancaq özünün olmayanı yandırır. Sənə aid olmayanı yandırırsan. O çox gözəl dərk edir ki, onunki deyil və bir daha onun əyəqi torpaqlara dəyməyəcək. Ona görə də yandırır. İzləyək materialı, zəhmət olmasa. Yandırır, rahat-rahat yüklüyür, çərçivələrinə qədər, gör, insana pəncərəni çıxardıb, çərçivələrini götürüb aparır insan. İnsan deməyəli, heyvan. Gör, nə qədər rahatlığı var, nə qədər zamanı var. Görün, talançı kimdir? Hətta öz evini belə talan eləyib aparır. İki dəqiqə üzləri dönən bir tayfayla, qövmlə üz-üzəyi. İki dəqiqə gördünüz, Ermənistanda Rusiyaya qarşı mövqeləri necə dəyişmişdi? Ağızda Rusiya rəhbərliyinə qarşı olan münasibətlərini gördünüzmü? Video sosial şəbəkələrdə var. Ürəklərindən gələn şeylərin hamısını dilləndirdilər. Bugünə qədər dillənmirdilər, amma bugün Ermənistanda artıq öz dövlətlərinə qarşı, dövlətçiliklərinə qarşı, xalqlarına qarşı, bir-birinə qarşı üsyana qalxıblar. İç üzlərini bütün dünyaya bəyan eləyirlər. Hələ orada bir görüntü var, gəlir bu birisini durquzub özü belə-belə qoçu-qoçu oturmağı var. Yəni, bura mənim yerimdir, dur. Deyə buna bax, buna bax. Bax, bax, bax. O bir normal psixologiya malik adamın duruşu və hərəkətidirmi? Başı pozuq bir insan, stul davası eləyirlər. Kreslo davası eləyirlər. Baxın. Belə bir rəzil durumdadılar. Bütün dünyaya özlərini belə rəzil etdilər. Bütün dünya erməni mifinin necə dağıldığının şahidi oldu. Bütün dünya bugünə qədər qurub yaratdıqları o humanizm, məzlum, yazıq, fağır erməni obrazı var idi. Özlərinin yaratdığı dırnaqarası. Necə dağıldı, necə mif dağıldı. Bunu kim dağıtdı? Bunu Azərbaycanın ordusu dağıtdı. Bunu Azərbaycanın Ali Başkomandanı dağıtdı. Səbri ilə dağıtdı. Hökmü ilə dağıtdı, sülhə məcbur etməsi ilə dağıtdı, rəzil etdi bütünlükdə, bütün dünyaya rəzil etdi. 100 il çalışsaydıq, 100 il çalışırıq, biz onları bu qədər rüsvay eləyə bilmədik, iç üzlərini aça bilmədik. Amma 44 günə iç üzlər açıldı, diplomatiyanın sayəsində açıldı, hərbin sayəsində açıldı. Töküldü bütün iç üzləri, qarınlarını açdılar, tökdülər yerə ki, biz nəyik və nəyə qadirik. Müharibə çox insanların üzünü açır. Müharibə... Elə bütün dünyada, müharibə gedən ölkələrin hamısında, istər xarici maraqlarda, istər xarici siyasətdə, istər daxili siyasətdə, istər qonşuluq münasibətlərində, istər dostluq və düşmənçilik münasibətlərində, bugünə qədər üstü örtülü gedən münasibətlərdə, bugünə qədər qapalı gedən münasibətlərin hamısı ortaya açılıb tökülür. Müharibə hər şeyi açır, tökür. Və məhz 2-ci Qarabağ müharibəsi də, vətən müharibəmiz də hamının iç üzünü açdı, tökdü çölə. Siyasi maraqları daşdı, tökdü ortaya. O millə, o insanların, o ermənilərin iç üzünü də açdı, tökdü çölə. Terrorçuluq siyasətini də açdı, tökdü çölə. Və nəhayət ki, dünya ictimaiyyəti də artıq onları tanıdı. Bu, Azərbaycan dövlətinin apardığı ən güclü siyasətlərdən biriydi. Və bugün dövlətçiliyimizi və dövlətimizin maraqlarını qorumaq, yenə deyirəm, o... Çörəyi, ağzı çörək tutan, süt tutan uşaqdan ta ki, ən yaşlı insanımıza qədər siyasi maraqlarla asılı olmayaraq, tutduğu mövqeydən asılı olmayaraq, oturduğu kreslodan asılı olmayaraq, xaricdə Azərbaycanı təmsil eləməklə asılı olmayaraq, Azərbaycanda Azərbaycanı təmsil eləməklə asılı olmayaraq, hamının bir maraq olmalıdır, dövlətçilik marağı. Müvəssələm qutardı getdi. Bu maraqların üzərinə kimsənin kölgə salmağa haqqı yox. Qısa bir fasiləmiz var, fasilədən sonra isə davam eləyəcək. Diqqətiniz bizimlə səndə olsun. Dədəbaba yurdu, işğaldan azad olunan, doğma, el obasına dönəcəyi günü həsrətlə gözləyən, keçmiş məcburi köçkünlər sizə, bizimlə sən deyirik. Ruhunuz safdır, bilirik, amma cisminiz ağrısız, acısız deyil. Bu da bizim vətənə bir töhfəmiz olsun.
canınız dərd görməsin. Bizə yazın, sizə kömək edək. Qarabağa sağlam gedək. Və biz qayıdırıq studiyamıza, davam eləyirik. Ermənistanda isə Paşinyana qarşı elə özləri az qala deyəndə artıq dillərində də deyirlər ki, edam olunsun deyə. Paşinyanı ailəsi ilə birgə Şuşada azanı dinlətmək lazımdır söyləyiblər. Ermənistanın keçmiş deputatı Tatul Manasiryan, baş nazir Nikol Paşinyanı ailəsi ilə bərabər 99-cu ildə qətlə yetirilən baş nazir Vazgen Sarkisyanın Şuşadakı abidəsi yanında skamiyaya bağlamağı təklif edib, tutmaq, döymək və öldürmək lazım deyil. Onların bütün ailəsini skamiyaya bağlamaq və həyatları boyu Şuşada azan dinləməyə məcbur etmək lazımdır. Bu hökmdən daha da qorxuludur deyə Manasiryan bildirib. Əslində, düşünürəm ki, bu səsi onlara dinlətmək belə onların haqqı deyil. Onlar bunu haqq edə bilməzlər. Şeytana qulluq eləyən azanı dinləyə bilməz birincisi. Uşaq qanına susuyan azanı dinləyə bilməz bu ikincisi. Dinc əhalinin qanına susuyan azan dinləyə bilməz. Qətliam törətməyə hökm verən, dinc əhalini ölümünə hökm verən, terrora hökm verən azan dinləyə bilməz. Əslində bu fikrin altında başqa mənalar, bu daha qorxuludur. Azan dinləmək qorxulu deyil. Azanı imanlı insanlar dinləyər, ruhu dincələr, Allaha daha yaxın olar. Ona görə də heç onu dinləməyə belə onun haqqı yoxdur. Düşünürəm ki, bunu hansı məqsədlə deməyi də artıq bəllidir. Bir xəstə təfəkkürün, təxəyyülün, bəli, bariz nümunəsidir. Bir mənalı şəkildə, çünki azan dinləmək bir, bu da bir dindir, hörmətdir, bu işkəncə deyil. Yəni, hansı dinə görün, orada belə xislətdə, hətta özlərinə cəza verməklərini belə nə ilə bağlayırlar? Nə ilə bağlayırlar? Yəni, o hansı dinə mənsub olursanız olun, azan da bir İslam dininin bir ritualıdır. Bunu dinləmək, dinləyə bilərsən, dinləməzsən, amma buna işkəncə kimi qiymət vermək, bu bir daha göstərir ki, bir ziyalısı da, cahili də, ticarətçisi də, irkçilik, milletçilik, bir bəli, irkçi, milletçi, bəli. Mono bir dövlət tamam, yaratmış, etnik bir təmizləmə siyasətini aparan, separatçı bir qurumun beyinləri idarə elədiyi bir dövlət. İşləyən bir dövlət. Tamamilə razıyam sizlə. Və Kəlbəcərimiz inşallah, yığışdırın sən Allah bu suratsızları ekrandan. Ne ağrısıdır. Adam heç baxmaq belə istəmir onların sifətinə. Və Şuşada olan tanınmış jurnalist Nəsimi Paşayev Qarabağın mədəniyyət beşiyindən görüntülər hazırlayıb. Qaydaq Şuşamıza və o görüntülər var mı əlimizdə uşaqlar? Materialımız var mı? Jurnalist qeyd edib ki, noyabrın 8-də Müzəffər Azərbaycan ordusunun azad etdiyi Qarabağın göz bəbəyi olan Şuşada görünən əksər infrastruktur 80-90-cı illərdə Azərbaycanlılar tərəfindən tikilib. Kadrlarda Ermənistan silahlı qüvvələrinin atıb qaçdığı hərbi texnikalar da aydın şəkildə görünür. Hal-hazırda bax bu görüntüləri görürük. Həvəskar bir çəkilişdir. Görürük görüntülərdən. Bir daha söyləyim ki, Şuşada olan tanımış jurnalist Nəsimi Paşayevin çəkdiyi materiallardır bu. Bəxtəvər, əyğın dəydi ora. Allah bizə də nəsib eləsin inşallah. Amin, amin. Səs var mı? Görüntülər var. Görüntülər var sadəcə. Başı dumanlı Şuşa şəhərindən bütün Azərbaycana salam olsun. Hər kəsə salamlayırıq. Rəşadətli ordumuz bizə bu 28 illik həsrətə son qoydu. Axır ki, biz Şuşa şəhərinə gəldik. Təəssüratlarımız çox fərqlidir, çox genişdir. Yəni, bu sözlə ifadə eləmək mümkün deyil. Həqiqətən də Şuşa cənnət məkandır. Şuşa bizim qeyrətimizdir, namusumuzdur. Çox şükür ki, biz artıq Şuşa şəhərini işğalçılardan azad eləyə bildik. Eşq olsun Azərbaycan ordusuna, eşq olsun Azərbaycan Ali Baş Komandanına, yaşasın Azərbaycan. Yaşasın Azərbaycan. Hər kəs bir şey xahiş eləyir əskərlərimizdən, ordumuzdan. Mən də söyləmişəm ki, imkan olsa biz Üzeyrin ev muzeyini, daha sonra digər bizim Bülbülün ev muzeyini, Natavanın ev muzeyini, bizim o tarixi evlər, biz də bir də öz evimizi xahiş eləmişəm ki, göndərsin. Amma Hədi Surxay bugün mənə sürpriz eləyibdir. Deyib ki, Zaur, sən verilişin axırına yaxın göndərəcəm deyibdir. Mən bilmirəm nədir, amma ki, bilmirəm ki, gözləyək görək nədir də. Yəni, Şuşadan gəlib. Nədirsə, Şuşadan gəlibdir. Gözləyirik səbirsizliklə. İnşallah biz özümüz də Kəlbəcərə gedəcəyik. Amin, aşıq. Allah. Şəmşirin torpağına qayıdırıq. Şəmşir babamın ruhuna qurban olum, torpağına da. Torpaq
Mən bu göstərilən bayaq ki bu video görüntülərdə 28 ildir ki, 27 ildir ki o dərdlər mənim canımda. Orada yaşayırdınız mı siz? Mənim 25 yaşım vardı orada. Orada qalırdınız da. Kəlbəcərin özündə. Özündəydi. Şəhərin özündəydi. Şəhərin özündədir. O dərdlər mənim canıma doğru. Səhətimdə çox mühüm problemlər yaranır, bel ciddi. İnanın ki, mənim bugün ən gözəl belə sevmişli günlərimdir. Kəlbəcər bütün Qarabağ özümüzə qayıdır. Gedəndə birinci hara gedəsən? Adətən bunu soruşurlar hamıdan. Gedəndə birinci hara gedəsən? Bəzi efirlə, çox efirlərdə də demişəm, hörmətli Zarif müəllim, birinci dəvətinizə görə, bir gözəl verilişə görə çağırdığınızda sağ olun. Təşəkkür edirəm. Mən birinci qurbanım var, ayaqyalım paylayacağım. Sonra da o torpağı öpə-öpə, sürünə-sürünə gedəcəm o torpağa və Dədə Şəmşirin məzarını ziyarət edəcəm. Oradan da gedəcəm o, bütün o rayonun, o kəndlərimizə, o gözəl, Kəlbəcərin hər bir yeri gözəl. Eviniz görəsən qalır mı? Bilmirəm indi onu. Allah. Yandırıb çıxırlar şərəfsizlər. Onlara millət demək olmaz. Onların heç bir dinə də aidiyyatı yoxdur. Yalandan tutublar filan peyqəmbərdir. Onlar dini yoxdur. Onlar 30 ildir onların hərbi siyasi rejimi o cəmaatın başının ətini yiyib. Onları elə manqurt öyrədib, onları elə formada gətirib formalaşdırıb ki... Balaca məktəb uşaqlarından belə... Tamamilə doğrudur. Onlar suyu da içəndə, başqa işgilər içəndə deyirdiniz. Bax, eşidəndə ki, Kəlbəcərimiz, hamımızın gözümüz, bəbəyimiz, qızıl yataqlarımız, isti suyumuz, Kəlbəcərimiz, o torpaqlarımız, o abidələrimiz, o gözəl yerlərimiz... Orada toylu şənlikləri keçimdən. O boyda 105 yaşayan Ələsgər, Dədə Ələsgər Allah rəhmət eləsin. Demirəm, bütün Azərbaycanın bütün milli metrindən tutmuş hər yerinə mənim canım qurban. Bəli. Deyir ki, gəş deyilədim bu Qafqazı, bu dünyanı dolandım. Kəlbəcərin xeyri şəhəri yaxşıdır. Məscid minarəsi, məktəb xanası, torpağı şirin bir Kəlbəcər yaxşıdır. Havası var mı aşıqlarda bir Kəlbəcərə ayrı? Bəli, Dədə Şəmşirin Kəlbəcər özünün xüsusi havaları var, saz havalarını o yaradıb. Birazdan birini bir bəli, bəli. Bir balaca dinləndirərsən bizim üçün. Onunla gəl-gəra qara göz balabı var. Və Kəlbəcər o Kəlbəcərdir ki, şairləri ilə, aşqları ilə, alimləri ilə, onunla dahiləri ilə, qan barışdıran kişiləri ilə Azərbaycanda tanınmış xüsusi bir məkandır dünyada. Kəlbəcərə qurban olum. Bəli, mən üzr istəyirəm deməli, 77 yaşlı Dilqəm kişi və 73 yaşlı Şəfiqə xanım Kəlbəcərdəndirlər. Bəli. Tanıyırsınızmı? Tanıyıram, gəşək tanıyırsınızmı? Lap yaxşı. 4 övlad, 8 nəvə sahibi olan cütlü. İndi onlar ailəcə hamısı Kəlbəcərə gedəcəkləri günü gözləyirlər ki, Kəlbəcərə qədəm basacaqlar. Allah, indi biz hələ... Belə deyək də, görüntüləri görürük. Dədə Şəmşirin ruhu şad olubdur. Bugün səhər-səhər nəyə kövrəlmişəm, nəyə ağlamışam. Deməli, Şuşa ilə artıq bilirsiniz də, mobil rabitə var. Azərsel orada böyük bir mobil rabitə qrupdur. Şuşa polisi artıq orada fəaliyyətə başlayıbdır. Və çox böyük işlər görülür. İnşallah, ümid edirik ki, çox qısa zamanda biz dönəcəyik Şuşamıza Allahın köməkliyi ilə. Və oradan bir adamla danışırdım. Deyirəm ki, bəs bizim evimizi də mən sənə qoy tərif eləyim hardadır, məscidin yanından necə dönərsən. Qayıtdı ki, Lətif kişinin evini Şuşada kim tanımır ki? Şuşalı olasan, Lətifin evini tanımayasan. Bağrım parça-parça oldu, inanırsınız. Allah rəhmət eləsin. İnşallah bir-biri orada qonaq çağırarıq, Zahir müəllim. Gün o gün olsun ki, televiziyalarını, belə studiyalarını Qarabağımızda qurasız, canlı yayımla. Ən böyük arzularımdan biri o Şuşa televiziyasında müxbirlik eləmək. Çox gözəl. Heç olmasa müxbirliyi eləmək. Yox, illa onun başında durmağa da layiqsiz. Baş ayaq fərqi yoxdur. Fərqi Şuşa ilə başdır da. Şuşada harda dursan başdır. Şuşada harda dayansan başdır. Fərqi nədir ki? Demək, zor məlum. Heç bir əlaqəsi yoxdur. Və mən üzr istəyirəm. Gəlin bərabər o ailəni dinləyək, eşidək onların ürək sözlərini. Daha sonra qayıdacaq Məhəmməd bəyin xatirələri. Özü kövrək adamdır. Çox indi əminəm ki, Kəlbəcərlə bağlı hələ eşidib nə vəziyyətə düşüb. İndi gör, orada bayraq dalğalananda nətər olacaq. Hələ gör, ayağını ora basanda nətər olacaq. Şəmşir babamın səsidir, bax. Onun səsinə qurban olun. Gəlin bərabər izləyək, sonra studiyamızdayıq. Bismillahirrahmanirrahim. Allah qəbul eləsin. Mən bunu qələbənimizin münasibəti ilə qurban kəsirəm. Allah qoysa, rayona qayıdanda bu qurbanların ardı arası çox olacaq, hamısı kəsiləcək. Müzik
Kəlbəcərdən çıxanda mənim vardı 52-51 yaşım. Bax belə var. Çox çətinliklə gəldik. Yollarda boran, qar, nə bilim, millətdən yer yurt tapa, yol tapa bilmirdim. Çox əziyyət çəkdik. Rayonların, torpaqlarımızın dərdi ilə, qəmi ilə yaşadıq. İndi də çox şükürlər olsun Allaha ki, əhdimizi yerinə yetib bizi. Ali Başkomandanımız sağ olsun, ordumuz sağ olsun. Bizi həsrətdən qutardı. Kəlbəcər mənim üçün ürəyimin bir parçasıdır. Müəyyən vaxtlar yatırdım, dururdum. Yuxuma düşürdü Kəlbəcərin yaylaqları, isti su. Ama Kəlbəcərin o görməli, gəzməli yerləri, tez-tez yuxularında görürdüm Kəlbəcəri. Ondan sonra da indi bugünkü günə Allaha şükür eləyirəm ki, Ali Başkomandanımız, ordumuz bizi bu gözlədiyimiz həsrətə qovuşdurdu. Ondan sonra biz gedib Kəlbəcərdə ömrümüzün axırına kimi yaşayacağıq, yaradacağıq, quracağıq. Ki belə bundan da yaxşı gözəl mərtəbələr, evlər olsa, yenə mən Kəlbəcərlə ürəyim döyünür. Çünki ora ana vətəndir, orada bizim əzizlərimizin məzarı qalır. Biz onları girib ziyarət edə bilmirik, neçə ildir. İndi yenə Ali Başkomandan sağ olsun ki, biz gedib ölülərimizi ziyarət edə biləcəyik. Biz o yaylaqlarda yenə gəzəcəyik. O dağların havasından dolacaq, o bulaqların suyundan içəcəyik. Elə ürəyim döyünürdü ki, Kəlbəcərə gedeyim. Uşaqlarım da deyir ki, ay mama, Allaha şükür ki, elə Kəlbəcər alındı, gedək. Çox darıxırdım. Sevindiyimin həddi hududu yox idi. Sevincimdən yemək də yemirəm, nəyə neçə gündür? Valla yox, yuxusuz, yuxum gəlmir. Ki sevindiyimin, ay Allah, havaq gedəcəyik biz Kəlbəcəri görək. Allah İlham Əliyevə ömür versin. Kəlbəcəri babamdan soruşmuşam, nənəmdən. Çox gözəl yerdir. İnşallah orada gedəcəm mən qismət olsa. Yəni, ürəyim də Kəlbəcərimə. Mən Kəlbəcəriyim. Kəlbəcəriyim, qəşəng dedi amma axırda. Mən bugün ən böyük ruh, üzr istəyirəm, ən böyük ruh şad əmri rəhmətli ulu öndərimizin ruhudur. Böyük şad olur. Əlbəttə. Və böyük dünyanın bütün xalqları var. Orada o xalqları da böyük sərkərdələri, dahiləri tanıdır. Böyük bizim Ali Başkomandanımız, sərkərdəmiz. Şahımız, hanımız, ona nə gözəl adlar desən layiqdir. İlham Əliyevə Allah can sağlığı versin, Ali Başkomandanımız. Amin. O tarix yazdı. Allah ona dəymiş. Tarix yazdı, min illərlə, yüz illərlə. Bizim uşağımızdan tutmuş aqsaqqalımıza kimi hər birimizin ürəyində, evində İlham Əliyevin sağ-sağ heykəli olacaq. Bəli, ona qurban olum mən. Tamamilə o bizə elə bir yaxşı yaşadı mənim üçün. O qədər anlaşılandı ki, bir həftədir mən ağlayıram Şuşaya görə. Yaxşı mənada, sevinç gözyaşlardır. Və Məhəmməd bəy, Kəlbəcərdə axırıncı dəfə nə vaxt olmuşdunuz? Axırıncı dəfə 88-də. 88-də. Ondan sonra yol bağlandı. Yəni, Ağdərə yolu bağlandı. Mırov yolundan da getmədim. Oradan getmək mümkün deyil. Eviniz var idi mi orada yoxsa? Var, var. Biz ailədə 7 uşaq, 7 otağımız vardı. Biz şəhərin Lelin prospekti deyirlər, orada yaxşı bir yerdə idi. Yəni, axırıncı qaçanlardan soruşdum, dedilər ki, evin üstü yox idi, qarajların da üstü yox idi. Kəlbəcərin özündə idi də şəhərdə. 8 sot həyətli gözəl almalarımız, çox gözəl bir həyətli. Qardaş bacılarınızdan qalanlar? Hamısı durur. Hamısı durur. Atam, anam yox, amma Allah rəhmət eləsin. Hamısı durur. Nə danışdınız, bir cəmləşdiniz mi, dediniz mi ki, gedin? Valla adam... Tutulur, heç bir adam tutulur sevinliyinlə. Bizə yuxu kimi görsün. Hamı uşaqlaşır. Torpaq hamımızı uşaqlaşdırdı. Qarabağ hamımızı körpə elədi. 28 il cavanlaşdırdı bizi. 28 il dala atdı bizi. Yaxşı mənada dala atdı. Adətən deyirlər ki, sən mənim ömrümü nə qədər dala atdın, ey? O pis mənada deyirlər. Amma Qarabağ yaxşı mənada bizim ömrümüzü dala atdı. 28 ildir bizim üçün tarix müəyyən mənada donmuşdu. Bəli. O don açıldı.
Üzümüzə sevinç gəldi. Xarici dövlətlərə gelirdik, dövlət tədbirlərə, çağırışlara. Bizim, mən şəxsən millətlər içində boy verməyə mənim boyum yoxdur. Bizi o təhnizdən, başa aşağılıqdan, cənab prezidentimiz əsgərlərimizə qurban olmamısın. Azad etdi bizi, millət kimi dilimiz uzundur. Dünya dövlətlərində boy verməyə haqqımız var. Elə belə şey deyil bu. Məhəmməd bəy çox kövrəldi, sevinç gözyaşları, ilahi. İnsan həyatda çox şey ağlayır, amma torpağa görə ağlamaq, sevinçdən ağlamaq, bəli. Məncə bu bizim millətə xasdır, bizə xasdır. Mənim ayağım o təkəl verir, torpağına dəysə, heç əldə oranın xəstəsiyəm, Allah dədə Şəmşir ocağım var eləsin. O ocaq məni üç dəmi ölümün əlindən aldı, göydə Allah. İnan ki, o yüzü açdım, belə kəlbəcərə, belə ayaq yarındı, torpağa dəysə, bir dənə xəstəliyim olmaz. İnşallah. Ordundur. İstəyirsiniz, ondan... biraz özünüzü toparlayın, biz bir fasiləmiz olacaq. Keçdi, keçdi. Fasilədən, bu keçməz. Mən o gün Nərim Şuşa alınanda dedim ki, yəqin sabaha keçər. Nə sabaha keçər? Bugün o sözü eşidəndə ki, Lətif kişinin evini kim tanımır ki Şuşada? Bəli. Mən ora, onu deyəndə... Bilmirəm, bu söz bəlkə o mənada yox ki, bizim ünvanımızı hamı Şuşada bir-birinin evini tanıyırdı. O mənada yox. Tamam başqa mənada, mən sizə onu izah eləyə bilmərəm. Zahar müəllim. Qısa fasilədən sonra burada. Ya. Dədəbaba yurdu, işğaldan azad olunan, doğma, el obasına dönəcəyi günü həsrətlə gözləyən, keçmiş məcburi köçkünlər, sizə, bizimlə sən deyirik. Ruhunuz safdır, bilirik, amma cisminiz ağrısız, acısız deyil. Bu da bizim vətənə bir töhfəmiz olsun. Canınız dərd görməsin, bizə yazın, sizə kömək edək. Qarabağa sağlam gedək. Çolan da məsələ buna görə bizlə bərabərdir və belə bir aksiyaya başlayırıq ki, Qarabağa sağlam gedək. Artıq məcburi köçkün deyilsiniz. Şəhid ailələri və bax, 2-ci Qarabağ müharibəsində olan şəhid ailələrinə və eyni zamanda təbii ki, dövlət onların hamısına dəstək olacaq. Amma ki, biz o gün cənab prezident çıxışında da söylədi ki, özəl qurumlarda, dövlət qurumları da, yəni hər birimiz, vətəndaş cəmiyyəti də hamımız o insanların yanında olmalıyıq. Qarabağa sağlam gedək, hocam. Və canla başla, təbii ki, biz sizin bütün layihələrə zaten bu illər ərzində bizim 90% köməkliyi elədiklərimiz məhz o ailələr insanlar, oldu. Qaçqın, məcburi köçkünlər qaçqın deməyək. Artıq o ad götürüldü məcburi köçkünlərimiz üzərindən. Şükürlər olsun, artıq tam götürülüb. Şükürlər olsun. İnşallah bizə bu layihə çərçivəsində canla başla bir həkim kimi, bir ziyalı kimi. Hatırlayırsınız Yaqubu, məhz Xocalı soyqırımında bir ay erməni əsirliyində anası, özü, doğmaları qalmışdı. Atasının başından necə güllələnmişdilər, anası Fatma xanım söylüyordu ki, mən onu qucağıma alandı, elə bildim bir kitab alıram qucağıma. Həyat yoldaşını bıraxmadı, bəli, qucağında saxladı onu. İndi Yaqub unitaz qardaş götürüb qaçırları. Bizimkilər doğmasının nəşini bağrına basıb saxlayırdı orada. Nəhşini belə bağrına basıb saxlayırdı. Gör, fərqli, mən yenə deyirəm, mən heç bir zaman müqayisəni sevmərəm. İllah da belə bir mənfurla müqayisə eləmək mənim üçün ağla gəlməzdi. Yəni, heç yaxın gəlmir o mövzu mənə. Amma, bax, siz bu insanı, bu insan kimi yüzlərlə insanı ayağa qaldırdınız. Dəstək oldunuz, kömək oldunuz. Və bundan sonra da bunu eləyəcəyik. İnşallah, canla başla. Böyük artıq bir sevinçdir. Qaçqın olmayanlar. Bəli. Hansılar ki, Dağlıq Qarabağımızdan, Azərbaycanımızdandılar. Məsələn, Dağlıq Qarabağ hissəsindən. Bəli. O bölgədən məcburi olan insanlardır. İdilər. Məcburi köçkün idilər. Keçmiş hocam. Zamanda. Bəli, keçmiş çox... zamanda. Allah sənə şükür, bu sözü deyə bilirik ki, keçmişdə. Keçmişdə. Biz artıq köçkün deyilik. Şükürlər keçmişdə olsun. Qaldı. Biz artıq köçkün demək olmaz. Biz artıq məcburi köçkün deyilik, qaçqın deyilik. Allah artıq bunlar hamısı keçmişdə qaldı, doğrudan da. Və inşallah ki, o insanların hamısını dəvət eləyəcəyik bir-bir şəkildə. Və onlara siz və Vüsal çox həkim böyük zövqlə, inşallah lazımdır. Bütün böyrəklə bağlı uroloji problemlər, uşaq, böyük, fərq etməz. Biz onları sağlam yola salmalıyıq. İnşallah bəli, Qarabağa sağlam gedək. Çox gözəl şüardır, çox bəyəndim.
sosyal şəbəkələrdən birinci anonsunu oxudum. Çox gözəldi, təbrik edirəm. Çox gözəl şuardı. Elə bu verilişin ruhuna uyğun bir şuardı. Tamamilə doğrudur. Qarabağa sağlam getməkdən ötürü yenə yanımızdasınız. Və Vüsal həkim də bizlə bərabər olacaq. Və bu marafonda bizə dəstək olduğunuza görə, bu marafonda da bizə kömək etdiyinizə görə sizə təşəkkürümü bildirirəm. Bu arada söyleyeyim ki, əlindən gələn, hər kəs əlindən gələni etdi. Hər kəs. Orduya dəstək oldu. Partlamış ayaqqabısını ayağına giyinib, gəlib 180 manat təqaüdünü orduya keçirən babalarımız oldu. Şəhid pulunu toplayıb, üst-üstə qoyub orduya keçirən nənələrimiz oldu. Və bu bir daha bizim birliyimizi sübut elədi. Körpə uşaqlar daxılına topladığı qəpiklərini, anasız bir körpə, az yaşlı bir qızımız anasızlığa görə aldığı pulunu aparıb orduya keçirtdi. Bu o demək deyil ki, ordumuzun buna ehtiyacı vardı. Bu orduya olan mənəvi dəstəkdir. Gör kimlərdən hara qədər, ən imkanlılarımızdan tutmuş, ən imkansızımıza qədər maddi baxımdan. İmkansızımıza qədər hər kəs orduya yardım oldu. İki bacı, ikisinin də gözü bu dünya işığını görmür. Ancaq orduya dəstək oldular. Birazdan tanıyacaqsınız onları. Mən istəyərdim ki, biz indi o bayaqki görüntü, su qovuşanın yeni görüntüləri var Müdafiə Nazirliyində. Gəlin bir bərabər ona baxaq, su qovuşanın. İnşallah Kəlbəcərin görüntülərini göstərək, o bayrağın dalğalanmasını göstərək. İnşallah ki, yəqin ki, çox qısa bir zamanda onu da göstərəcəyik. Gəlin bərabər baxaq su qovuşanın bu yeni görüntüsünə. Dinc əhaliyə qarşı bir zərrə qədər də biz onlara ziyan vurmadıq. Dinc əhalilərinə, körpələrinə, balalarına, uşaqlarına, heç nə, qəti şəkildə. Çünki bu Azərbaycanın xislətində yoxdur. Bu bizim ordumuzun mədəniyyətində yoxdur. Əxlaqi dəyərlərində. Bəli, ordumuzun əxlaqı tamam başqadır. Allah eşqidir rəyim. Siz inanın, bir uşağın burnu qanası idi Ermənistan tərəfdə. Onlar onu bütün, biri onu eləyib, bütün dünyaya bu bizim əleyhimizə bir kampaniya aparardılar. Əllərində kiçik belə fakt yoxdur. Çünki olmuyub. Olsaydı indi dünyaya bayaq eləmişlər. İnanın ki, bar-bar bağırmışdılar indi. Siz təsəvvür eləyin ki, adam güclü ola, səndən qorxalar, əzəmətli olasan, müzəffər olasan, yəni ehtiyat eləyələr səndən, amma içində
Əzəmətin qədər mərhəmətin olur. Mərhəmətin olur, bəli. Bax, bu Azərbaycan çox gözəl ifadədir məncə. Əzəmətin qədər mərhəmətin, mərhəmətin olur. Qədər əsgər deyir, unutma imanı, atma, unutma ilqarı, atma imanı. İman durar düz ilqarın içində. Nə gözəl söyləyibdir. Bəs elə bu düz ilqar idi da. Bizim Qarabağdan əhd-i peymanımız, düz ilqarımız var axı. Aman onlar və onun içində yox. Də imanımız var ki, bizim əskərimiz, zabitimiz, hərbiçimiz gedir süpürgəni əlinə alır. Birinci o məscidi süpürür, təmizləyir. O ermənilərin azan oxuyur. Azan oxuyur, məscidi silir, təmizləyir. Sonra içərisində namaz qılır. Namaz İndi birazdan o görüntülərə qaydacaq. Hələ ki tərtərin, baxın, baxın. Bax, budur Azərbaycan, Azərbaycan əskərinin cümə namazına dayandılar. Əxlaqı, bəli. Dinə bağlılığı, pay bəndələr. Və bu pandemiyaya görə heç yerdə bilirsiniz ki, cümə namazları qılınmır da. Amma ilk dəfə olaraq Şuşada cümə namazı qılındı, bax bu dönəmdə. Nə gözəl çox bir hissdir. Çox qürur verici. Nə gözəl bir qürur verici bir duyğudur. Bax, bu Azərbaycan əskərinin əxlaqıdır, mənəviyyatıdır, zənginliyidir. İmanına, dininə, məscidinə, tarixinə, torpağına bağlılığıdır, sevgisidir. Araşdırsaq heç orada olan əskərlərin bəlkə çoxu da heç Qarabağdan, hərəsi bir bölgədən gəlmiş əskərlərimizdir. Azərbaycanlıdır. Azərbaycanlılarımızdır, hərəsi bir bölgədən gəliblər. Bəli. Amma o sevgiyə baxın. Sevgiyə yəni demək istəyirəm ki, dəyərlərimiz bizim fərqi bəli. Yoxdur. Qarabağda, cənubda, qərbdə, Azərbaycanda bu dövrdə hamı qalır. Şimalda, harda olursan ol, dəyərə olan sayğımız tamam bəli. Başqadır. Bəli. İndi bəli. Onların içərisində bir qorxu ürkü var ki bizim kilsələrimiz nə olacaq? Siz narahat olmayın. Biz onları tarixi abidə kimi qoruyacağıq. Narahat olmayın. Onların yenə mərkəzində onların kilsəsi. Bakının mərkəzində burada kilsəniz var. Orada dayanıbdı kitablarınız da içərisində 5000-ə yaxın kitab içərisində. Kilsə 4-5 manastır var. Manastırlar var. Bir söz deyim sizə. Mən oxumuşam. Qırqarıya kilsəsində manastır yoxdur. Manastır anlamı yoxdur. Və bunlar o David Vəngdir, nədir? Ona deyirlər Vəng kilsəsi. Manastır kompleksdir. Qırqarın kilsəsində manastır yoxdur, elə bir məhfum yoxdur. Bəli. Və bunlar deyir, bunlar bizimki. Orada onlar xaçın formasını da dəyişmişdilər. Həsən Cəlal hökmdarın tikdiyi manastırdır. Bəli, tamamilə doğrudur. Və orada onlar hətta həmin o manastırın üzərində olan bəzi məqamlar var ki, onlar söküb tökmüşlər. Xaçları dəyişmişlər. Xaçları dəyişmişlər, xaçın formasını dəyişmişdilər. Və dəyişməklə deyil ki, tarixi dəyişmək mümkün deyil. Dar müəllim, heç onların o kilisiyə də aidiyyət yoxdur, Qriqoriyana da. Onların heç bir dini yox deyək. Heylə insan, o adamı körpələri durbalara salıb ağzını sıvarqayıb öldürən millətlə umursa. Tamamilə doğrudur. Və indi mən sizə, Hacı Surxayın bir sürprizi var, deyib ki, gözlə zavr, göndərirəm. Hacı, göndər görək, ürəyim çəkildi burada. İndi axıra yaxın göndərəcəksən, veriliş qutaracaq. El eləmə də, indi göndər, tez göndər ginən. Və mən istəyirəm ki, o Kəlbəcərə qayıdaq bir daha. Çünki biz Kəlbəcərin abu havasını yaşayırıq. Birazdan baxın, bax bu dönəmə qayıtmaq istəyirəm. Və necə məsxərə ilə? Başın kəsiblər onlar. Necə məsxərə ilə? Necə bir özlərinə məxsus o dırnaqarası bir əyləncə ilə? Necə bir o belə... Buna nə ad vermək olar? Buna bir eyforiya ilə bu, eyforiya ilə, xəstə bir təfəkkürlə ki, sən silahsız, sursatsız, əli yalın insanlara qarşı, qadına, uşağa, körpəyə qarşı belə bir ego ilə, yekəxanalıqla, nə iləsə özünü göstərəsən ki, qaçın, çıxın, 10 saada buranı tərk eləyin. İndi çıx, cəhənnəm ol. Dibildir. İndi çıx, cəhənnəm ol oradan. Götür unitanızını da, qoy başıma, get. Ya Allah. Deyə ha? Belə gedərlər. Zaten en resmi orada tarixi ədalət. Onlara get demir, rədd ol deyir. En bəli, tarixi ədalət bərpa olunur. Çünki Allah eşqi ürəyində olan bir millətik biz. Allah da biz tərəfindir. Əslində dünyanın rəzalətinə bax. Gedəndə də unitazla gedirlər. Gedişləri də rəzalət oldu deyə. Vallahi İnsan biz torpaq götürdük, biz açar götürdük ki, evimizi, qapımızı bağlayıb çıxdıq. Herkes amma sən unitazla gedirsən, rəzalətə bax. Və BBC-si də yayımlanır bu. Və dünyanın bir çox, deyək ki, tanınmış, deyək ki, o gigant kütləvi informasiya vasitələrində yayımlanır bu ki, adam gedir pəncərənin çərçivəsi, görürsünüz haralara toxunurlar, onlar toxunub, biz demirik bunu. Bunu xarici jurnalist, BBC-nin jurnalisti özü deyir. Deyir, pəncərənin çərçivəsini çıxardı və unitazı da qoltuğuna vurub, addım-addım gedir. Diqqət, bu unitazın o da sən. Unitazı səkədə quracaq o. Bəli. Gedir səkədə qurmağa yəqin o. İndi başında saxlasın. Özlərin meyidi orada qalar. Tarixi abidə kimi saxlayarlar özlərində yəqin ki.
Görmədə bizə qarşı baxdılar onlar. Gözə bu mənzərə. Mən heç kim məni qınamasın və hissləri dəmirləşmiş bir insan kimi də qəbul eləməyin. Bizim çıxmağımız yadıma düşür. Evimizə toxun deyib dağılmağı yadıma düşür. 11 və Xocalımız yadıma düşür, Kəlbəcərimiz yadıma düşür. O qorxu içərisində, o körpələrin keçirdiyi stresslər, hamımızın keçirdiyi o ağrılar, acılar yadıma düşür. Zövq alıram, ləzzət alıram bu görüntüdən. Onların görüntüsündən. Bax, o unutazı qucaqlayıb qaçmaqlarından. Cəhənnəmə yandır. Sənin deyil, axı, ona görə yandırırsan. Sənin olanı, insan dişi ilə içi yanır, ey adamın. Bizim üçün önəmli olan o evin yanmağı da öyle, sizin içinizin yanmağıdır. O da yanır. Və onu da sakitləşdirmək, bəlkə bundan sonra bir neçə ilə zorla sakitləşir. Təbii ki, onlar üçün günləri harada xoş keçirsə, ora onlar üçün vətən hesab olunur. Və bilirsən, o bilir ki, ora qayıtmayacaq. Murdarlanıb da, indi yanıb. Dar, onların 10-15-i bir yerə çomalaşanda, bürət çoxalır, deyir, bura mənimdir. Nətər bura sənimdir? Hansı dövlət olur olsun? Görürsünüz nə vəziyyətə salırlar. O yandırsın. Evi. Və bunu bütün dünya mediyası görür və yayımlayır və tirajlayır. Xislətə bax, yandırıb çıxıram. Necə od qoyurlar, görürsünüz? Bu Kəlbəcərin aslında kəndidir, mən belə özü üçün. Və BBC telekanalının əməkdaşları da işğaldan azad edilən Kəlbəcər rayonunun kəndlərindən birində olublar. Orada da görüntülər var. Elə bax, bu görüntülərimiz. Daha sonra bir məlumat da diqqətinizə çatdırmaq istəyirəm. Türkiyə Qarabağla bağlı razılaşmanın həyata keçirilməsində fəal iştirak edir. Türkiyə Dağlıq Qarabağla bağlı razılaşmanın həm danışıqlar masasında, həm də onun praktiki reallaşdırılmasında fəal iştirak edir. Bunu Türkiyənin Milli Müdafiə Naziri Hulusi Akar deyib, bildirib ki, prosesin mərkəzində Türkiyə dayanır. Razılaşmanın həyata keçirilməsi ilə bağlı müxtəlif aspektlərini müzakirə etmək üçün Rusiyadan böyük bir nümayəndə heyəti Türkiyəyə gələcək. Kimin harda duracağını, kimin nə edəcəyini taktika və texnologiya baxımından müzakirə edəcəyik, deyə Hulusi Akar qeyd edib öz çıxışında. Və onların kütləvi şəkildə Dağlıq Qarabağı tərk etmələrini biz ekranlarımıza gətirək. Növbəti materialımız Azərbaycan Dağlıq Qarabağ. Materialımızı, bəli. Azərbaycan Dağlıq Qarabağ münaqişəsinin həllinə dair Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsinin həllinə dair imzalanmış 3 tərəfli razılaşmadan sonra Qarabağdakı ermənilər kütləvi şəkildə evləri tərk etməyə başlayıblar. Hazırda Dağlıq Qarabağdan Ermənistana aparan yolda böyük tıxac yaranıb. Görüntülərimiz var. Zəhmət olmasa ekranlara gətirin. Və bir məlumatı da indi aldıq ki, mən az öncə deməli sizə məlumatı oxudum. Məhz Türkiyə ilə bağlı məlumatı, Türkiyə Dağlıq Qarabağla bağlı razılaşmanın həm danışıqlar masasında, həm də onun praktiki reallaşmasında fəal iştirak etdiyi ilə bağlı məlumatı oxudum və Hulusi Akar'ın fikirləri vardı ki, Rusiyadan bir nümayəndə heyəti Türkiyəyə gələcək deyə və qeyd edək ki, artıq Rusiya nümayəndə heyəti Türkiyədədir və artıq məsələlər müzakirə olunur. Ankaradadılar, rəsmilər və danışıqlar gedir. İndi bu barədə də yəqin ki, bizim ATV xəbərdə izləyəcəksiniz daha geniş məlumatı. Və bu geniş reportajla da birazdan tanış ola bilərsiniz. Yəni, irəliləyən dəqiqələrdə xəbərlərimizin materiallarını da izləyəcəksiniz və orada da görəcəksiniz bunu. Biz isə qayıdacaq həm Kəlbəcərimizə, gözümüz aydın, Kəlbəcərlilər, Ağdamlılar, Laçınlılar, Qarabağlılar, Azərbaycanlılar, hamımız doğulduğumuz yerə görə bunu söylüyürəm. Əslində, bizdə o bölgü yoxdur. Elə bu bölgü olmadığına görə, bu birliyimiz olduğuna görə, bu birlik yumruq kimi birləşdiyinə görə bugün Azərbaycan qalibdir. Və biz qalib ölkənin qalib xalqıyıq. Nə xoş bizim halımıza. Qalib müzakirə olunmaz. Qalib qalibdir.
Biz devam edirik. Bilirsiniz ki, bugün Milli Məclisin Regional Məsələlər Komitəsinin iclası keçirilib və iclasa qeyd edilib ki, gündəliyə ölkə prezidenti tərəfindən qanunvericilik təşəbbüsü qaydasında təqdim olunan Azərbaycan Respublikasının Xocalı rayonunun Quşçu Baba kəndinin Baharlı kəndi adlandırılması haqqında və Azərbaycan Respublikası Xocavənd rayonunun Sakuri kəndinin Hünərli kəndi adlandırılması haqqında qanun layihələri daxil edilib. Layihələrə əsasən Azərbaycan Respublikasının Xocalı rayonunun Qarabulaq kəndi inzibati ərazisi dairəsi tərkibindəki Quşçu Baba kəndi Baharlı kəndi adlandırılır. Ölkəmizin Xocavənd rayonunun Çıraquz kənd inzibati ərazi dairəsi tərkibindəki Sakuri kəndi Hünərli kəndi adlandırılır. Qeyd edilib ki, Xocalı rayon ərazisində yerləşən Quşçu Baba kəndinin adı dəyişdirilərək həm coğrafi baxımdan, həm də Azərbaycan leksikonuna uyğun olaraq ölkə prezidentinin təşəbbüsü ilə Baharlı adı verilib. Bu, Azərbaycan zəfərinin ifadə etmək baxımından böyük önəm daşıyır. Və təşəkkürümüzü bildiririk, çox sağ olsunlar, bu adların da yeni adlarımız, öz adlarımız özümüzə qayıtmaqdadır. Və Ələmdar bəy, istəyərdim, Kəlbəcərdə daşı qaldırırsan, daş danışır. Ələmdar bəy bayaqdan susub oturubdur. Çox təşəkkür edirəm, Əmdar müəllim. Mən bu şanlı qələbə münasibətilə bütün xalqımızı, cənab Ali Başkomandanımızı təbrik edirəm. Bugün əhval-ruhiyyəmiz o qədər yüksəkdir ki, Kəlbəcər dili ilə desək, keyfimiz o qədər sazdır ki, keyfimiz o qədər kökdür ki, yəni danışmağa həvəsimiz var. Zahir müəllim, Kəlbəcərin və digər deməli işğal olunmuş torpaqlarımızın işğal günlərində efirə çağırırdılar, mən də gedirdim. Amma mən 2 ildir ki, o artıq demişdim ki, mən işğal tarixi ilə olan heç bir efirə getməyəcəm. Amma Allah qismət elədi ki, çox şükür ki, qələbə efirinə gəldik. Allah elə bil ki, biz bu son 44 gündə bir möcüzə dövründə yaşayırıq və bu möcüzəni bizə qismət eləyən Allahımıza şükürlər edirik. Bu möcüzəni bizə yaşadan cənab prezidentimiz Ali Başkomandanımıza şükranlarımızı bildiririk, minnətdarlığımızı bildiririk ki, bütün torpaqlarımız işğaldan azad olundu, ərazi bütövlüyümüz təmin olundu. Bayaq siz kadrlar göstərdiniz. Orada o hərbi vertolyota doğru gedən qadınlardan biri mənim nənəmdir. Deyil mi? Orada tanıdınız mı nənənizi orada? Bəli, mənim nənəmdir. Gəlin ekranlara gətirəsəm. Zahir müəllim, o nənəm 95-ci ildə dünyasını dəyişdi. Və biz onu dəmir bir qutuda dəfn eləmişik və o zaman o niyyətlə onu dəmir qutuda dəfn elədik ki, biz onu aparıb Kəlbəcər torpağına əmanət verəcəyik. Görüntülərə baxın, görün hansıdır nənəniz, göstərə bilər. Bura verin. Bayaq keçdi, epizodu keçdi o. Bir də verin başdan. Və nə demək istəyirəm, Zahir müəllim? Lap başdan verin o görüntüləri. O nəvəsinin əlindən tutub qoca qadın... Vertolyota tərəf gedəndə görüntülə. Vertolyota tərəf gedən, bəli. Hələ vertolyot gəlir. Gör nə günlərdə ediyə biz. Nə günlər yaşadıq biz, ilahi, sənə qurban olum. İndi ilahi ədalət bərpa olunur, o günləri onlar yaşayırlar. Deyə yaşayın. O qədər köçkünlər gəldi, milyona yaxın. Nə qədər dərin qaz özüm düşərsən. İlahi, sənə qurban olum. Geçsin o günlər. Mən nə demək istəyirəm, Zahir müəllim? Bəli, bəli, buyurun. Siz 92-ci ildə, 93-cü ildə bizim deməli acınacaqlı günlərimiz haqqında deməli kadrlarda da bəhs olundu. Və həmin xronologiyanı izləyəndə bizə bir deməli həqiqət bir daha aydın olur və bəlli olur ki, bəli. Əgər həmin dövrdə Zahir müəllim 93-cü ildə, daha doğrusu 92-ci ildə bu münaqişənin ilk başladığı illərdə Ulu Öndərimiz Heydər Əliyev Azərbaycan xalqına, Azərbaycan dövlətinə rəhbərlik etsəydi, bu münaqişənin, bu müsibətlərin heç biri bizim başımıza gəlməyəcəkdi. Yəni, ermənilər öz havadarlarının və həmin dövrdə Azərbaycanda olan hakimiyyətsizlikdən istifadə edərək, deməli, bizim torpaqlarımızı işğal etdilər. Və Azərbaycan bu illər ərzində çox gücləndi, qüdrətli ordu yaratdıq, iqtisadiyyatımız gücləndi, neft müqabiləsi ilə Azərbaycanın iqtisadiyyatı gücləndi və artıq Azərbaycan həmin Azərbaycan olmadı. Və bu il sentyabr ayının 27-sindəki ermənilər bizim üzərimizə hücum etdilər. Onlar artıq öz potensialın, öz gücün və daha doğrusu öz güçsüzlüyün hesablaya bilmədilər və çox rəzil bir duruma düşdülər. Və bu 44 günlük müharibə, hansı ki o müharibə 44 əsr danışılacaq onun haqqında, onun şəninə nəğmələr qoşulacaq, dastanlar yazılacaq, operalar yazılacaq, romanlar yazılacaq, böyük kitablar yazılacaq, filmlər çəkiləcək və həmin müharibə də, həm də Azərbaycan bir dünya hərb tarixində ədalətli müharibə prezidentini yaratdı ki,
Azərbaycan əskəri nə qədər qüvvətlidirsə, o qədər də ədalətlidir, o qədər də mərhəmətlidir və biz bu müharibənin qalibi olduq, bu cəngin qalibi olduq. Mən çox üzr istəyirəm. Bir neçə dəqiqədən sonra briefing olacaq və briefing prezidentin köməkçisi Hikmət Hacıyev və Nazirlər Kabinetinin mətbuat xidmətinin rəhbəri İbrahim Məmmədovla birgə briefing keçiriləcək, canlı briefing olacaq. Diqqətiniz efirimizdə olsun. Bu briefingdə nələrdən söhbət açılacaq, bunu biləcəksiniz. Odur ki, diqqətlə izləyin efirimizi. Bir daha söyləyirəm, Hikmət Hacıyevin və eyni zamanda prezidentin köməkçisi Hikmət Hacıyev və eyni zamanda Nazirlər Kabinetinin mətbuat xidmətinin rəhbəri İbrahim Məmmədovla birlikdə briefing keçiriləcək və bu briefingə bir neçə dəqiqədən sonra baxacaqsınız. Qarşıda isə hal-hazırda xəbərlərimiz var və Qubadlı rayonunun işğaldan azad olunan Xəndək və Muradxanlı kəndlərindən bir balaca görüntünü biz verək. Yəqin ki, xəbərlər də onu təqdim eləyəcək. Qısaca bir görüntü. Bax, indicə çıxdı Müdafiə Nazirliyində Qubadlı rayonundan olan görüntü. Qubadlının Xəndək və Muradxanlı kəndindən olan görüntümüz. Bax, elə indicə Müdafiə Nazirliyinin səhifəsində yayımlandı. Bir balaca. Ötürə-ötürünə baxaq, Faiq, zəhmət olmasa. Xəndək kəndi. Qubadlı rayonu Xəndək kəndi. Və qarşıda isə xəbərlərimiz var. Briefing isə unutmayın, canlı efirimizi diqqətlə izləyin. Birazdan bu briefingi izləyəcəksiniz. Nələr danışılacaq görəcəksiniz. Hələ ki xəbərlərimiz var qarşıda. Dədəbaba yurdu, işğaldan azad olunan, doğma el obasına dönəcəyi günü həsrətlə gözləyən, keçmiş məcburi köçkünlər sizə bizimlə sən deyirik. Ruhunuz safdır, bilirik. Amma cisminiz ağrısız, acısız deyil. Bu da bizim vətənə bir töhfəmiz olsun. Canınız dərd görməsin. Bizə yazın, sizə kömək edək. Qarabağa sağlam gedək. Köməyi isə dövlətimiz eləyir. Elə az öncə gördüyümüz briefingdə də mən bütün hamımız adından, o dəyən ziyan dəyən ailələrin adından xüsusi təşəkkürümüzü bildiririk cənab prezidentə. Bu çətin dönəmlərdə, bu deyək ki, ağır dönəmlərdə bir tərəfdən pandemiya, bir tərəfdən müharibənin iqtisadiyyata vurduğu zərbələr və bütün bunun fonunda məhz dəymiş ziyanların hesablanması üçün bir dövlət qurumunun yaradılması və bütün bu ziyanların hesablanması və bunların bu insanlara yerli infrastruktura sentyabr 27-sindən bugünə qədər erməni təxribatçılarının hərbi siyasi rejiminin məhz məqsədyönlü şəkildə dinc əhaliyə vurduğu zərərlərin hesablanması və bunların aradan qaldırılması üçün bütün səylərin səfərbər olması üçün bütün əlaqədar dövlət qurumlarına tapşırıqların verilməsi və Xarici İşlər Nazirliyinə xüsusilə bunun altını cızaraq söyləmək lazımdır. Çünki bu bir müharibə cinayətidir, Ermənistanın törətdiyi müharibə cinayətidir və bu beynəlxalq təşkilatlara, qurumlara, əlaqədar təşkilatlara və lazımi orqanlara Xarici İşlər Nazirliyi tərəfindən təqdim edilməsi də xüsusi olaraq vurğulanıbdır. Məhz bax bu bəndlərdə, bu sərəncamda. Və burada mənim diqqətimi çəkən başqa bir məqamsa o oldu ki, bu təkcə sentyabrın 27-sindən yox, aprel aylarında da 16-cı ildə, 2018-ci ildə və 2020-ci ildə iyul hadisələrində Ermənistanın hərbi cinayətləri bilirsiniz ki, baş verirdi və dinc əhaliyə qarşı məhz bu hərbi cinayətlər baş qaldırmışdı və törənirdi və yerli infrastruktura dəyən ziyanlar, mülki obyektlərə dəyən ziyanlar, insanların malına, mülkünə, maşınına, evinə, eşiyinə dəyən ziyanlar hamısı hesablanır və eyni zamanda ikinci tərəfi isə bu 30 il ərzində onların törətdikləri növbəti cinayətlər silsiləsinə daxil olan maddi mənəvi irsimizə vurduğu ziyanlar, mülki obyektlərimizə vurduğu ziyanlar. Yəni, bilirsiniz ki, 30 il ərzində atışkəs olmuş olsaydı belə, yəni olsa da belə, onlar hər dəfə biz xəbərləri nə ilə açırdıq? Ermənistan atışkəsi pozdu. Və eyni zamanda orada olan bizim maddi irsimizə, Qarabağda olan biz oradakı evlərimizi görürük. Dağıdılmış, viran qoyulmuş Kəlbəcərdə indi yandırıb çıxmaqlarını görürük. Meşəlikləri, bu ekoloji terrordur. Meşələri yandırmaqlarını şahid oluruq. İlk öncə Şuşada meşələri yandırdılar. Ondan əvvəl Göygöl meşəsinə atəş açmışdılar və oranın necə yandığını biz şahid olmuşduq. Ardından yandırdılar Şuşadakı meşəlikləri. Yəni, bu ekoloji bir terrordur və buna artıq Ermənistan dur deməlidir. Kəlbəcəri indi yandırmaqları.
çıxır və yandırır. Bu da bir ekoloji terror eyni zamanda. Təbiətə vurulan ziyan, mala mülkə vurulan ziyan. Bunlar hamısı 30 il ərzində bunların hamısı cəmlənəcək. Canlarından çıxardacaqlar onların hamısını. Ödəyəcəklər. İstəyir iqtisadiyyatı çökmür, nəyi çökür çöksün. Bu bizim haqqımızdır və sonuna qədər onlar onu ödəməlidirlər. Bu bir hərbi cinayətdir. Ermənistan hərbi siyasi rejiminin Azərbaycana qarşı məqsəd yönlü şəkildə törətdiyi və elan etdiyi utanmaz-utanmaz bunun hamısını birbaşa briefinglərində öz müdafiə nazirləri bunu elan edib, özləri elan ediblər və bunu mülki əhaliyə qarşı bu terroru məqsəd yönlü və qəsdən törətdiklərini öz dillərindən biz bunların hamısını eşitmişik və bunların hamısını canlarından, dərilərindən, boğazlarından o hərbi siyasi rejim hamısını ödəyəcək. Bunlar ödənilməlidir, çünki bu hərbi cinayətdir. Bu hərbi cinayətdir və Azərbaycan dövləti bunun üstündən heç bir zaman hop deyə keçməz. Boğazından çıxardacaq onun hamısını və çıxarılmalıdır da, çünki bu bizim haqqımızdır. Mülki əhalimizə qarşı, dinc əhalimizə qarşı, mülki infrastrukturumuza qarşı, malımıza, mülkümüzə qarşı, tarixi abidələrimizə qarşı, mədəniyyətimizə qarşı, meşələrimizə qarşı, ekologiyamıza qarşı törənən hərbi cinayətlər, bunlar sonsuzdur, saysız hesabsızdır. Bunu elə belə üstündən keçmək olmaz, bunu canı çıxacaq və ödəyəcək Ermənistan. Sonuna qədər, bəlkə ömrünün axırına qədər Ermənistan bizə bu təzminatı ödəməlidir. Və mən üzr istəyirəm, ekspertlərimizi təqdim edeyim, gələn qonaqlarımızı. Kəlbəcər rayon 14 nömrəli tam orta məktəbin direktoru, tarix müəllimi Tahir Rəhimov studiyamızdadır. Xoş gəlmişsiniz və dəyərli sənətçimiz bizim Respublikanın əməkdar artisti, muğam ifaçısı Babək Niftəliyev buradadır. Gözümüz aydın olsun, Kəlbəcərimiz mübarək, Qarabağımız mübarək. Təşəkkür edirəm, sağ olun. Hal-hazırda Rafiqin evindəyik. O yaralı əskərlərin hamısının evinə biz gedirik. Hamısının ürəyi partlayır ki, mən neyi yaralanmışam, mən orada olmaq istəyirəm. Və Rafiq də Füzuli uğrunda döyüşlərdə, 8-9 gün orada döyüşlərdə olub. Allah Ali Başkomandan da canı sağ eləsin ki, belə bir əmr verdi ki, bu torpaqlara görə. Yəni, sondur. Könüllü getdim. Bəli, könüllü getmişəm. Qardaşımın biri əskərdi, mən özüm də könüllü getmişəm. Yaralandım, ona görə məyus oldum ki, yaralanmazdım da, kaş mən də o iştirak eləyərdim onlardan bərabər, heyf, yaralandım. Ata ilə niyə fəxr eləmək lazımdır? Ona görə fəxr eləyəm ki, atam getdi torpaqlarımıza düşmənlərlə vuruşdu. Qardaşımın balası vətən yolunda cəhfiyə gedib, Allah bütün cəhfədəkiləri qorusun, prezidentimizi qorusun. Dava başlayan gün, prezident qərar verən günü dedim, mən gedəcəm. Qardaşım gedir, mən də gedəcəm. Mən uşaqlarımı orada bayınqumatda. Bütün zahamat yanım. Dedim, gedirsiniz Allahın köməklərinə, Qarabağı alıb gəlirsən. Bütün hamısı, millətimdən o qədər razıyam ki, bunu bütün da Qobustan rayonu, eləbək ki, hamısı gəlir mənim uşağıma deyib. Mən gələ bunlarla fəxr edirəm. Mən çox uzun istəyirəm, burada axsaqqallar da var, amma mən istəyərdim ki, bunu sizdən eşidəm. Bax, buna qədər Rafiqi niyə seçmişdin də? Bax, bu qəhrəmanlığa qədər, buna qədər. Düzgünlüyünə görə, yəni xalqını, vətənini heç birini ayırmır da, yəni böyüyü kiçiki hörmət elədiyinə görə, yəni. İndi ikinci dəfə tanıdın sanki Rafiqi. Hə, ikinci dəfə. Yəni fəxr edirəm, başqa nə deyə bilərəm, fəxr edirəm. Fəxr edirəm ki, mənim belə nəvələrim var. Sağ olsun İlham Əliyev. Onun bu hərəkətinə görə minnətdaram. Ordumuza minnətdaram. Balamiyə minnətdaram ki, belə övlətlər yetişdirir. Allah şəhidlərimizə rəhmət eləsin. Çünki bütün bunlar hamısı şəhid qanı ilə yazılır bu tarix. Şəhidin qanının, canının, əskərin, o əziyyətinin, zəhmətinin hesabına əldə edirik bu uğurları. Biz bir də ki, Ali Başkomandanımızın siyasəti və müdrikliyi və diplomatiyası. Biz qalib ölkənin vətəndaşları kimi alnımız açıq, üzümüz ağ, dik gəzəcəyik. Şükür bu günümüzə. Bəli, şükür bu günümüzə. Kəlbəcərimiz də qayıdır. Demək olar ki, da boşaldıb gedirlər. Və amma necə boşaldıb gedirlər də?
gör o ekoloji terror, yandıra yandıra, gör heyiflərini ağaçdan çıxır, evdən çıxır, daşdan çıxırlar. Mən istəyərdim ki, bilirəm ürək ağrısı ilə izlədiniz bir kəlbəcərli kimi bu görüntüləri. Bizim üçün doğrudan da çox çətindir o görüntüləri izləmək, çünki bu saat ekoloji terror olur Azərbaycana qarşı. Və bu saat, onsuz da hələ onların 30 il o kəlbəcərin qızılını oğurluq şəkildə, qeyri-qanunlu şəkildə xaricə çıxardıb onu yeməkləri hələ onlar da hesablanacaq. Onları da ortaya qoyacaqlar. Onları da haqq hesabını verməlidirlər bunların hamısını. Buyurun, Babay. Zahar bəy, təşəkkürüm bildirirəm bizləri ekran qarşısından izləyən Azərbaycan xalqını salamlayıram. O taylı bu taylı Azərbaycanımızı salamlayıram. Bizi Ərdəbildən, Tehrandan, Təbrizdən izləyənlər çoxdur. Və bizim həsrətimizə yananlar çoxdur. Yəni, Təbriz, Tehran, Ərdəbil bu istiqamət. Yəni, burada əyləşən qonaqlarımızı da salamlayıram. Hər birinlə ayrı-ayrıqda fəxr edirəm. Təşəkkürümü bildirirəm ki, hər zaman, hər öz peşəsində böyük bir şəxsiyyət, böyük bir yaradıcıdır. Bizlər də öz sənətimizdə həmişə... Kəlbəcəri eşidəndə nə hiss elədin? Kəlbəcəri eşidəndə mən, yəni, həqiqətən mənim üçün Kəlbəcər, Zəngilan, Qubadlı... Təbii, təbii. Hamısı mənim üçün eynidir. Çünki Qarabağdır, bizim yaralı yerimizdir. Kəlbəcəri eşidəndə həqiqətən onu bilmədim. Saat 2 idi, gecə saat 2 idi. Mən artıq Zəngilan şəhərciyində yaşayıram, yəni bilənlər bilir, məcburi köçkünlər şəhərciyində yaşayıram. Və artıq Zəngilan bizdən öncə sevinmişdi və bizlər də onların qələbəsinə qoşulmuşduq. Gecə saat 2-də çıxdım palkondan, qışqırdım. Nə dedin? Kəlbəcər alındı. Niyə yatmısınız? Durun, sizlər də bizi təbrik edin. Yəni, orada buradan salamlayıram bütün Qarabağ əhlini, bütün Azərbaycan əhlini salamlayıram. Qarabağ sırf Qarabağlılar üçün deyil, Zahir bəy. Qarabağ bütün Azərbaycan üçündür. Tamam, Qarabağdan bütün döyüşçülərimiz var ki, şəhid olanlarımız var. Allah rəhmət eləsin. Yəni, Qarabağ bütöv bir Azərbaycandır. Cənab Prezidentimiz, Ali Baş Komandanımız demişkən, Qarabağ Azərbaycandır. Tamamilə doğru. Və döyüşçülərimizin ruh yüksəkliyini mən neçə vaxtdır, bu 44... Gördüm səni. 44 mənim ən çox sevdiyim görüntülərdən biri. Təbii, orada o bayrağı sançmaq nə qədər çətindir. Və nə böyük bir şücayətdir, qəhrəmanlıqdır. Bunu o bayrağı sancanlar bilir. Bəli, onlar nəyə getdiyini... Ailəsi bizi dinləyir buradan. Yəni, bayaqlarımda özü ilə də danışdım ki, inşallah sənin adını çəkəcəm. İlkin Feyziyev əslən Səliyanlıdır. Ancaq ki... Suqovuşandakı bayrağımızı qaldıran var idi Suqovuşanda. O təpi ilə vur deyəm elə. Bəli, bəzi adminlər, bəzi səhifələr onu like xətrinə, nə isə xətrinə onu şəhid adlandırmışlar ki, şəhid oldu. Yox, mən həmin o ilkin qardaşımızı su qovuşanda... Gələcək, göstərəcək. Talışda mən onu tapdım. Bəli, bax bu oğlan. İlkin Feyziyevdir. Buradan onu alqışlayıram və onu kimi bütün qəhrəman qardaşlarımız var ki, onları alqışlayıram. Və dedim ki, nəyə görə sən kaskadaydın, sonra əynini soyunub o vəzifdə... Bunlar başa düşüləndir. Bəli. Yəni ki, orada siyasi şeylər var ki, təhlükə var da. Ondan sonra Azərbaycan bayrağını qaldıranda, baxın ona, Azərbaycan bayrağını qaldıranda və sərbəst şəkildə qaldırır ki, şəhid olsam da qoy, mən Azərbaycan bayrağını qaldıranda şəhidlik zirvəsinə ucalım. Demək ki, bu oğlumuz, rəşadətli ordumuzun... Oğlumuz sağ-salamatdır. Şükür Allaha. Onların qədəmlər dəydiyi yeri öpürəm mənə. Onlara mən qurban olum. Birisi Zahar bəy, bu necə hisslərdir? Mən öz hisslərimi sizə necə çatdırım? Həmi kədərliyik, həmi sevincliyik. Bəli. Kədərliyik ona görə ki, şəhidlərimizə görə, düzdür, şəhidsiz torpaq alınmaz. Ancaq sevinirik ona görə ki, neçə illər yuxularımızda gördüyümüz Kəlbəcərimiz, Qarabağımız, neçə illər mən sinəmdə daşıdığım muğamlarımda, təsiflərimdə, qalq mahlarında, oxuyanda mən bir anlığa o yerlər mənim gözümün qabağından Künal yadası kimi gəlib yedirdi. Tamamilə doğru. Artıq bu yuxu yox, realdır. Biz Qarabağa qovuşuruq. Tamamilə doğrudur və xoş günlərimizi yaşayırıq. Tahir bəy, sizi də eşidək. Təşəkkür edirəm. Zahir bəy, dəvət etdiyiniz. Mən bayaqdan fikir verirəm, Ədalət bəy orada reklam arası saz çalırdı. Sizin xəyallarınız getmişdi, Kəlbəcəri dolaşırdı orada. Deyil mi? Bütün xalqımızın gözü aydın. Təşəkkür edirəm cənab prezidentimizə, hörmətli Ali Baş Komandanımıza. Şəxsən mən düzün deyim ki, bu son günlərə qədər, bu 44 günlük müharibə başlayana qədər, məndə belə bir təsəvvür var idi ki, mən Kəlbəcəri heç vaxt görməyəcəm.
ola bilsin fikirləşirdim ki, o 5 rayon alınar. Amma 2 rayonun alınması ona görə yox ki, biz ermənilərdən zəif idik. Hamının bildiyi səbəblərə görə, yəqin buna imkan verməzlər ki, biz Laçını azad eləyək, biz Kəlbəcəri azad eləyək. Hələ o birileri demirəm. Nəsə, belə bir həqiqi şübhələr var idi. Bu müharibə başlayanda onu da etiraf eləyək ki, yerli yersiz bəzən bu 30 ildə qınamışıq kimlərisə. Torpağımız alınmır, niyə müharibə eləmirik? Deməli, ən düzgün vaxtı indi seçib hörmətli Ali Başkomandanımız. Vaxt bu vaxtıymış, vaxt bu vaxtıymış. Xalqımızın gözü aydın. Bütün Qarabağlıların, bütün Türk dünyasının gözü aydın. Bu vaxtı biz fövdə vermədik. Bu vaxtı biz boşuna keçirmədik. Bir dövlət olaraq, bir xalq olaraq, bir millət olaraq. Bu vaxt ərzində Azərbaycanın iqtisadiyyatı gücləndi. Bu vaxt ərzində Azərbaycanın ordusu gücləndi. Bu vaxt ərzində Azərbaycan dünyanın ən müasir silahları ilə öz ordusunu təmin etdi. Bu vaxt ərzində pulla alınıb satılmayan diplomatiyasını qurdu bütün xaricdə. Biz bu vaxt ərzində boşuna oturmamışdı. Bu 28 il bizim üçün bir balans oldu, bir altyapı oldu, bir bünövrə oldu bunların hamısı. Var, var. Mən demirəm ki, niyə almırdıq? Yox, bəzi segment, bəzi insanların o torpaqlar bizi çəkdiyinə görə belə fikirləşirdik, düzünü etiraf edir. Amma bugünkü günü bizə bu sevinci bəxş elədiyinə görə yenə deyirəm, hörmətli prezidentimizə minnətdarıq. Bu 30 ildə hamı səbirsizliklə gözləyirdi. İlahi, görən o gün bizə qismət olar ki, biz gedək o torpaqlarımızı bir də görək. Siz Kəlbəcərin özündənsiz, yoxsa? Kəlbəcərin Nadirxanlı kəndindən özündə işləyirdim. Təhsil köbəsində inspektor işləyirdim Kəlbəcər işğal olunan vaxtları. Və Kəlbəcərdən də piyada çıxanlardan biriyəm. İki günə gəlib çıxmışıq Göygöl rayonuna. Haradan gəldiniz siz? Murov tərəfindən gəldiniz. Bəli, Murovla. Suqovşanlılar da Murovdan gəliblər. Murov ətəyi ilə gəliblər, səhv eləmirəmsə deyilə. Tərtər istiqamətdən olar. Çünki Kəlbəcərə iki yol gedirdi. Biri Tərtərdən, Tərtər istiqamətdən. Bəli, güllərin altında gəlmiş. Güllə yağdırdılar. Gəncədən çıxırdın Göygöl istiqamətindən Kəpəzdən aşırdın. Ağcəbədi, Beyləqan, Cəbrail, Füzuli, Cəbrail, Qubatlı, Laçın, Kəlbəcər. 20 saatda getmək mümkünüydü. Bəli, o dolanaraq gedirsən. Ermənilər yolumuzu bağlamışdı. Bəli. Qabaq Tərtər yolu ilə 2-3 saatda gedilirdi. Amma sonra yol bağlananda bir bu yolla gedilirdi 20 saatda, bir də Murovla gedilirdi. Murovla da 2 günə gəldiniz, çıxdınız. Piyad, bəli, gələndə həmi qış idi. Hələ nəzərə alsaq, Murovun qarını, çoxluğunu, oranını. Bəli, bəli, təsəvvür elə, maşın yoldan çıxanda hansısa bir yük maşını tara girirdi, heç görünmürdü. Orada dünyasını dəyişən donda, soyuqda dünyasını dəyişənlər çox oldu. Deyirsən, həm də çox yüksəkli idi, 3800-3900-ə yaxın belə hündürlük vardı dəniz səviyyəsindən. Ona görə, orada biraz havasızlıq olduğuna görə bir balaza hərəkət deyəndə təngi nəfəs olurdun. Hava çatışmaları. Bax, elə o soyuğa çoxuna qara gəlmişkən, biz həmin dönəmlərdə elə Xocalımızı qarşı törənən o vəhşət, o dəhşət, o faciə, o vəhşilik, bu erməni hərbi siyasi rejiminin, o vaxtki hərbi siyasi rejiminin 30 il ərzində o ölkəyə başçılıq eləyənlər hamısı, bax, belə terrorçular oldu, separatçılar oldu, ixtişaş yaradanlar oldu, hərbi cinayət törədənlər oldu. Ta bugünə qədər özünü demokrat adlandırıb 2018-də hakimiyyətə gəlib, güya başqa bir Ermənistan yaradacağını xülyə kimi ortaya atan Paşinyan belə 2 ilin ərzində yenə də kim olduğunu müharibə ortaya qoydu ki, sən əsl diktatorsan və sən əsl terrorçusan və əsl simasını ermənilər özləri də gördü onun. Və mən istəyirəm ki, bax, o Xocalıda, Xocalı soyqırımında biz bunları unutmamalıyıq, əziz tamaşaçılar. Biz nə Kəlbəcərimizdən, bax, elə o cürə məcburi köçkün düşən, əyxyalın baş açıq, bir çantasını götürüb, bir evinin açarını götürüb, bax, elə soyuqda 2 saatlərlə, 2 günlərlə, 3 günlərlə, Murovun ətəyi ilə dona-dona, hətta Ədalət bəy doğru söylədi ki, orada don vuran insanlar oldu. Orada o qara tara düşən insanlar oldular ki, hələ mənim atamın ayaqları, yəni orada şaxda don vurmuşdu, şaxda atmışdı ayaqları. İndi bax, o faciədə... Kola, coraflarımız yanırda, əyəqimizə isti keçmir. Bəli. İndi həmin o faciədə olan bizim bir qardaşımız.
onun taleyi. Hansı ki doğum günündə o Zakir gilin ailəsindən biz materialı təqdim eləyək sizə. Gəlin baxaq, bax o görün o faciəni necə yaşadıblar bizə. Bəs bunu unutmaq olar. Bəs bugünkü o dincə əhaliyə törədilmiş bir terrordur. Bəs indi onların da dincə əhaləsi gedir də, oradan köç eləyib gedir. Amma biz onlara görürsüz bir dənə söp atmırıq onlara. Atmarıq heç vaxt. Çünki bu bizim mədəniyyətimizdə, bizim əxlaqımızda babək yoxdur. Bəli, yoxdur Zahir bəy. Gəlin bərabər materiala baxaq, sonra davam eləyəcəyik. Hacı Surxayın deyəsən hədiyyəsi də gəlib çıxıbdı. İkinci dəfədir ki, bu ailədəyəm. İkinci dəfədir ki, sizin yanınıza gəlirəm. Bir dəfə biz sadəcə olaraq o kədərli günləri xatırlamaqdan ötürü bura gəlmişdik. Göz aydınlığı verməyə gəldik ki, Xocalıya bir addım qalıbdı. Artıq iki kəndi işğaldan azad edilibdi. Azərbaycanımızın ürəyi sevindi. Həmin gün Mürvət ayağından yaralanmışdı. Ermənilər tapdalayırdılar ayağın. Dedim, bəs də dəyməyin də, yaralı da onun ayağı da, o da qışqırırdı. Dedim, mən bugün ad günümdür, siz bizə belə bir şeylər eləyirsiniz də. Dedilər, ad günündür, gəl bura sənə hədiyə verəcək. Əlimin içindən avtomatla vurdular, sonra da qaynar çay döktülər əlimin üstünə. Yəni, sağ olsun, bugünkü gündə də cənab prezidentimiz bizə bu sevinç hissini yaşadır. Sağ olsun bizim əsgərlərimiz, bütün ordumuz. Xalqımızın başını dik eləyən, bizi qalib xalq kimi dünyaya tanıdan, sevdirən bir ölkə başçımız var. Bizim Allah onu qorusun, Allah ordumuzu qorusun. Ruslan 3 yaşı olub onda və 2-3 yaşında da belə 2-3 yaşlarında olub və danışa bilmirmiş ümumiyyətlə. O dili açıb danışan Ruslan, bax o Ruslandır. Sadəcə ailəm danışanda təsəvvür edirəm, təxmin edirəm, yəni belə. İlk öncə fürsətdən istifadə edib Ali Baş Komandanımıza, Azərbaycan Silahlı Qüvvələrinə, Azərbaycan əsgərinə təşəkkürümü bildirmək istəyirəm ki, bizə xəyallarımızı gerçəkləşdirdilər. Sağ olsun. Yaşasın Azərbaycan xalqı, yaşasın Ali Baş Komandan. Qarabağ Azərbaycandır. Cənab Prezidentimiz Twitter səhifəsində Xocalıya da girməyini yazanda özümüzdən asılı olmayaraq ki, bir şoka düşdük da ailəlik. İndiyənə kimi bir dəqiqə halda özümdə elə bilmək ki, bir xəyal görürəm. Mən bugünlərim bilmirəm nə dərəcədə təşəkkürümüzü bildirək ki, Cənab Ali Baş Komandanımıza nə inəsək də azdır. Allah ona can sağlığı versin. 30 ildən sonra bizim ölmüş xəyallarımızı, bizim həyatda heç yaşamaq ümidimiz yox idi. İnanırsınız, heç həyatın mənası yox idi. Heç nədən razı deyildim də bu həyatda mən. Amma bugünkü gündə təzdəndən bizim həyatımıza, Azərbaycana qızıl hərflərinə tarix yazmaqla yanaşı, bizim kimi ailələrə də yeni həyat bağışlar, yeni səhifə açdıq həyatımızda. Bizim Cənab Prezidentimiz, Cənab Ali Baş Komandanımızı mən çoxlu-çoxlu öpürəm. Çünki o, Qarabağdan ermənilərin hamısını isti qovan kimi qovur. Bax, bu artıq elə bil ki, o yaralarımıza su səpilir. Biz nə qədər desəydik də bu illər ərzində ki, yaramıza su səpildi, bu mümkün deyildi. Yaramıza indi su səpilir. Yaşadıqlarımızı yaşatdığımıza görə yaralarımıza su səpilir. Çəkdiyimizi çəkdiklərinə görə. Düzdür, onlar bizim qədər çəkmədi. Çünki bizim nə qədər mülki əhalimiz öldü. Nə qədər körpələrimiz öldü. Bax, görürsünüz, adamlar yaşayır. Əlinə körpənin, əlinə doğum günüdür, sənə hədiyə verəcəm deyə əlinə gülləni sıxan erməni hərbçisi. Soyqırımını 91-ci bildik. 92-ci ildə bizim Türk 92-də dünyası... 92-də idi Xocalı. Yox, onu demirəm. 92-ci ildə Türk dünyasının ünlü ustadı Dədə Şəmşirin yurdundan, Ağdavandan. 20-ci əsrin, bax, hamısı bəli. İkinci Xocalısı. Təkcə Dədə Şəmşirin nəslindən 43 nəfər qətlə yetirdilər. Bəli. Mənim gözümün qabağında basırdılar ana ilə uşağı, nəvə ilə babanı, ot tayasının içində yandırırdılar. Mənim üzrə istəyirəm, qaynatam Dordalaç oldu, şəhid oldu. Ən dəhşətlisi budur ki, Zahir bəy, yəni biz bir neyə qədimdən onlara Azərbaycanda məskunlaşmaq üçün yer verdik, onlara çörəyimizi verdik, onları evlərimizdə işlətdik, ev tikdirdik onlara. Yəni, ancaq ki, onlar bizə qarşı dönüklük elədilər, dinc əhalimizə qarşı zorakılıqlar, terror təşkil etdilər. Yəni, bunu bütün dünya duymalıdır. Və bugün erməni xisləti bütün dünyaya bəlli oldu artıq. Bəli. Ekoloji terror etməyə, insana qarşı terror etməyə, mülki əhaliyə qarşı açdığı silahlar. Bu artıq Azərbaycan müharibə, təkcə biz Qarabağımızı
təkcə biz Qarabağımızı qaytarmadıq bu müharibə ilə. Bu müharibə ilə bütün demək olar ki dünyanın iç üzü açıldı və ermənilərin xüsusilə iç üzü açıldı bütün dünyada. Onlar dünya tanıdı. Nə qədər terrorçu olduqlarını, hansı xislətdə olduqlarını açdı və ortaya qoydu və bununla da bəyan elədi ki, bəli, bax bu erməni hərbi siyasi rejimləri hansı ki bu 30 illərdə ərzində onlara rəhbərlik eliyiblər, ömür boyu terrorçu olublar, ömür boyu ixtişaşçı olublar, ömür boyu separatçı olublar, ömür boyu hər cürə pis xəyanətlər olublar. Zahar bəy, yəni Ali Baş komandanımız həmişə istəyirdi ki, sülh olsun. 30 illiyə qədər, yəni bu vaxta qədər danışıqlar oldu ki, sülh olsun, sülh olsun, müharibə olmasın, insanlar tələf olmasın. Biz sülhə məcbur elədik. Və artıq cənab prezident, Ali Baş komandanımız gördü ki, bunlar artıq həddini aşıbdılar. Və müharibə yolu ilə, məqsəd yönlü siyasiyyətin nəticəsində artıq Qarabağımız işğaldan azad oldu. Burada Gəncənin görüntülərini görürəm. Bəli, bəli, bəli. Yəni Bərdə, Gəncə, Mingəçevir, burada həlak olan insanların yaxınlarına baş sağlığı veririk. Allah yəni, rəhmət eləsin. Onlar bu, amma heç birisinin qanı yerdə qalmayacaq. Bütün dünya bunu görsün bəli. Ki, dinc əhaliyə necə terror... Və mən üzr istəyirəm, vaxtımız çox məhdudlaşır. Bəli. Bugün biz həm də bütün acılarımıza rəğmən içimizdə bir sevinç hissi də var. Bu da Qarabağımızın tam olaraq azad olmasıdır. Bir bağrına bas o Kəlbəcərlə bağlı bir nəsə bir abuhava yarat. Bir saniyə üzr istəyirəm, bir saniyə. Həci... Ay, sənə qurban olum, Şuşa torpağı. Oo, oh, gəti bizdə Şuşa torpağı. Bəh, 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 bəh. Bu Şuşa torpağıdır. Bu Şuşa torpağıdır. Alın, alın, alın. Ondan biraz verəyim aparatı. Al, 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 al. Hər kəsə verəcəm. Hər kəsə verəcəm. Bu Şuşamızdan gələn torpaqdır. İnşallah Kəlbəcərimizin torpağını, Qarabağımızın bütün torpaqlarını. Oh, sənə qurban olum, Şuşa torpağı. Oha, gözümə gəldi. Oh, üzümüzə gözümüzə sürtək. Bax, üzümüzə gözümüzə sürtək. Qurban olun bu torpağa. Böyük həvəslə gözləyirəm ki, Kəlbəcərimizə, Kəlbəcərimizə qovuşaq. Bütün Qarabağlılar öz yurt yuvasına dönsün. Amin, amin. Və görün artıq Qarabağın, Qarabağlıların nə qədər Azərbaycanda, nə qədər dostları, tanışları artdı. Onlar gələcək Qarabağa. Biz gələcəyik Bakıya, bizim opşu vətənimizdir, bütünlükdə bizim vətənimizdir. Yəni, bax, biz həmişə deyirik, bir ovuş torpaq üçün ölməyə gedən bir xalq, bir ovuş torpaq üçün, bax. Bu torpaq qarşısında ayağa durmaq lazımdır, vallaha. Baş əyirik bu torpağın qarşısında. Allah prezidentimizə dəyməsin. Amin, inşallah. Həci, çox təşəkkür edirəm. Dünyanın ən böyük hədiyəsini mənə verdiniz. Ən böyük hədiyəsini, Şuşa torpağı. İnşallah gedib bu torpağın üzərində gəzəcək. Mərhum şairimiz belə bir söz yazmışdı. Söz yazmışdı ki, bir gün gülə-gülə qayıdacaqdı, ağlaya-ağlaya köçən Kəlbəcər. Bəli. Könül, aşıq isən dolan, yorulma. Hey başına, ayağına vətənin. Bu cənnətdən qeyri yana vurulma, isin isti ocağına vətənin. Ata yolu saxlayar mı hər oğul? Öz yurdunun qurbanıdır nər oğul. O bir ana, mən də ona bir oğul sığınmışam qucağına vətənin. Qarabağımız mübarək olsun, qələbəmiz mübarək olsun. Həftənin bazar ertəsinə qədər deyirik, inşallah ona qədər də Kəlbəcərimizdə də o dalğalanan bayrağı görərik. Bir qürurla, fəxrlə başımızı dik tutub qalib xalqın, qalib ölkənin qalib xalqı kimi. Eşq olsun. Eşq olsun. Şəhidlərimizin ruhu qarşısında baş əyirik. Qoy güllə namərdin gözünə dəysin. Şəmşirin söz oxu üzünə dəysin. Daşatanın daşı özünə dəysin. Toxunmasın dırnağına vətənin. Qarabağ Azərbaycandır.